1828-ci il fevralın 10-da bağlanan Türkmənçay müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Hər vaxtınız xeyir, əziz seyircilər. Güney Azərbaycan televiziyasının həftə sonu proqramında biz dünyada, bölgədə, o cümlədən Güney Azərbaycanda baş verən son hadisələri analiz edirik. Bu proqramımız 2012-ci ilk proqramıdır və yeni ilə qədəm qoymamış artıq İranla bağlı 3 xəbər bizim diqqətimizi çəkdi. Bir, Amerika Birləşmiş Ştatlarının prezidenti Barack Obama İranın Mərkəzi Bankı ilə əməkdaşlıq edən deməli, qurumlara sanksiya tətbiqi ilə bağlı bir qanun layihəsini imzaladı və gələn xəbərlərə görə Avropa Birliyi də eyni addım atmağa hazırlaşır. 2. İran Hörmüz boğazında hərbi təlimlərə start verdi, raketlərini sınaqdan keçirdi və Amerika ilə bir gərginlik ocağı yenidən yaratdı. 3. İranda internetin məhdudlaşdırılması ilə bağlı müəyyən açıqlamalar səsləndirildi rəsmilərin dili ilə. Bu və digər məsələləri müzakirə etməyə məqsədilə proqramımıza politoloq Sədrəddin Soltanı dəvət etmişik. Sədrəddin bəy, xoş gəlmişsiniz. Xoş gördük. Elə ilk mövzudan başlamaq istərdim. Bu Amerika Birləşmiş Ştatlarında bu qanun layihəsinin imzalanması. Yəni bu sanksiyalar tətbiq ediləcəyi halda İran iqtisadiyyatı nə kimi təlatümlərlə üzləşə bilər? Nə kimi mənfi təsirləri ola bilər İran iqtisadiyyatına? Bir də İrandan gələn xəbərlərə görə onunsa inflyasiya artıq kəlləçarxa qalxıb. Bəli, Amerika Birləşmiş Ştatlarından öncə İran Mərkəzi Bankına sanksiyanı Böyük Britaniya tətbiq eləyibdi və Mərkəzi Banka sanksiyanın tətbiq edilməsi bu artıq məktubat demişəm, bu həna o hənadan deyil. Daha ciddi hənadır. Yəni, əvvəllər bank sadirata, digər banklara, bu tip banklara, hakimiyyətə meyilli yaxın komersiya banklarına, özəl banklara sanksiyalar tətbiq olunurdu. Bu isə artıq birbaşa ölkənin xəzinəsinin əsasında dayanan bir maliyyə qurumuna sanksiyanın tətbiq edilməsidir. Bu isə İran hakimiyyətinin dünyanın çeşidi dövlətlərlə iqtisadi ticarət əlaqələrini əngəlləyəcək. Məsələn, bu yaxınlarda Qazaxıstandan taxıl almasını İran dayandırma haqqında düşünəcəyini bildirdi. Bu nə idi? İran Qazaxıstandan taxıl alverində dollardan istifadə edir. Qazaxıstan dollar isə dünya banklarında qəbul olunmuş bir qayda var. Bütün dollar siyasəti ilə aparılan əlaqələr Amerikanın xəbəri olur. Bəli. Və Qazaxıstanla İran arasında dollarla aparılacaq ticarət əlaqəsi də Amerika tərəfindən izlənilə bilər. Və bu bankı İran hansı bankla bu iqtisadi əməliyyatı aparacaqsa, o bank Amerika Birləşmiş Ştatlarının qara siyahısına düşə bilər. Bu baxımdan perspektivdə Qazaxıstanın İranla bu yöndə iqtisadi əlaqə qurması problemə çevrilir. Başqa sözlə, İran Qazaxıstandan taxıl idxal edə bilməyəcək. Əslində bu dediklərin sözlə Azərbaycanın özünə də aiddir. İndi bunun çıxış yolları, təbii ki, İran hakimiyyəti bu məsələyə çoxdandan da hazırlaşır. Yəni, əvvəllər də az qala bir 10 illə yaxındır ki, İran hakimiyyəti onu gözləyəcək sanksiyaların dan yayınma planları var. Xatirinizdə isə bir neçə il bundan qabaq İran Avropa banklarında olan pullarını, maliyyə imkanlarını çıxartdı ölkədən. Dünyanın başqa-başqa banklarından çıxartdı və hara ötürdü? Asiyadakı, Asiya ölkələrinə, xüsusən Malayziya, İndoneziya və s. Bu tip ölkələrə ötürməyə başladı. Eləcə də Birləşmiş Ərəb Əmiri ölkəsindəki ötürdü. Keçənlərdə 2 il bundan öncə Birləşmiş Ərəb Əmirliyinin 2
krallığı İrana qarşı sanksiyaya qoşuldu. Həm Dubai, həm də Əbu Dabi. Bu çox böyük məsələdir. Nə gözlənilir? Düzdür, hələ ki bu sanksiyanı imzalasa da Amerika Birləşmiş Ştatları tam icraata başlanılmayıbdı. Amma gözlənti nədir? Dünyanın az qala elə bir ölkəsi yoxdur ki, Amerika Birləşmiş Ştatlarına ticarət əlaqəsi eləməsin, yaxud da ki, ona can atmasın. Tamamilə. Və dünyanın da çox az ölkəsi var ki, o da İrandan hansısa formada, hansısa şəkildə iqtisadi ticarət əlaqəsində bulunmasın. Bəli. İstər neft, istər qeyri neft sektoru və s. Deməli, dünya seçim qarşısında qalır. Kimə daha çox üstünlük vermək? Amerika Birləşmiş Ştatlarından iqtisadi əlaqələrə, o boyda böyük bazarı, o boyda imkanları və s.-ni itirmək, yoxsa İranla iqtisadi əlaqə girib Amerikanı itirmək? Bu baxımdan... Və üzr istəyirəm, burada bir məqam da var ki, ümumiyyətlə, neft satışının böyük bir hissəsi Mərkəzi Bank vasitəsi əldə edə bilir, gəlirlər İran. Burada da böyük sıxıntılarla özləşə bilər İran. Elə problem də bunun üstündə gəlir də. Çünki Mərkəzi Bank dövlət bankıdır. Yəni, bu Mərkəzi Bankın rəhbərinin imzası dövlətin milli valyutasının üzərində olur. Və dövlətin bütün qiymətli kağızları və əlaxır və s.-nin hamısını nəzarəti Mərkəzi Bank həyata keçirilir. Və belə bir şəraitdə, tutaq ki, bir dənə də misal, örnək göstərir. Məsələn, Hindistanla İran arasında Hindistanın aldığı neftin pulunun ödənilməsi problemi yaşandı keçən il avqustda. Bu da dollarla bağlı idi. Bu da dollarla bağlı idi. Həm dollarla bağlı idi, həm də Amerika Hindistan o pulu ödəyə bilmirdi. Çətinliklə ödəyirdi. Sonra İran dedi ki, "Yəni qeybi yoxdur, istəsə verərsən, gəl işləyək falan eləyək." Sonra razılaşdılar ki, bu pulu Hindistan Rusiyanın Rosprombank vasitəsilə ödəsin. 2-3 həftə bundan öncə Rosprombank da dedi ki, mən bu pulu ödəmək istəmirəm. Niyə? Çünki Rosprombank da Amerika Birləşmiş Ştatlarının əməkdaşlığı eləyir. Amma bu yaxınlarda bir xəbər də gəldi ki, telefon danışığı oldu İran prezidentlə Rusiya prezidenti. Onlar da İran yenə də çalışır ki, dollarla deyil, alqı-satqı Rusiya rubl və riala çevirsən. Bu Rusiya məncə sərf eləməz. Bu təzə ideya deyil. Yəni 2 il öncə İran təklif elədi ki, Rusiya iqtisadi ticarət əlaqələrini milli valyutalarının dəyərləri məzənnəsi ilə ödəsinlər və bundan sonra imtina elədilər. Təzədən o 2-3 gün bundan qabaq 2 gün, 3 gün bundan qabaq, yəni yanvarın 5-də Mahmud Əhməd Nicatla, yəni bu həftə Dmitri Medvedevin telefon danışığı olub. Telefon danışığında düzdür, Suriyanın bölgədəki vəziyyət falanları deyirlər, amma heç şübhəsiz müzakirə olunan əsas məsələ Amerika Birləşmiş Ştatlarının İran Mərkəzi Bankına tətbiq elədiyi sanksiya, neft, İran neftindən imtina aksiyası məsələsidir. Və perspektivdə, axı bilirsiniz, İran gündə 2 milyon barelə yaxın neft istehsal eləyir. Gündəlik gəliri nə qədərdir, təxminən ortalama? 2 milyon barelə vuranda, tutaq ki, 100-ə, haradasa eləyir, 2 milyard yaxın dollardan biraz yuxarı eləyir, 200 milyard dollara yaxın pul eləyir. Amma məsələ ondadır, məsələ burasındadır ki, bu pulu, yəni, hamısı İrana gəlmir axı, onun müxtəlif xərcləri, vəsaitləri və xərcləri var. Nə məsələ var? İran, həmən İranın neft embargosu məsələsi qoyulanda, İran bu nefti hara satacaq? Tamamilə doğru. Fikir verin, İran neftinin ən çox alan ölkə 20%-ını alır. İran hasil olunan, istehsal olunan neftin Çindir, 20%-ını alır. Çin bütövlükdə isə özünün enerji daşıyıcılarına olan ehtiyacının 30%-ın qaz və neftin hesabını ödəyir. Qalanların digər kömürünə və s. hesablayır. Bu məsələdə də bir də Yaponiya İrandan çox ciddi şəkildə neft alverindədir. Bu məsələdə Amerika Birləşmiş Ştatları 3 ölkə ilə əsasən danışıqlara üstünlük verir. Biri Çindir. Bu yaxınlarda
Amerika Birleşmiş Ştatlarının Maliyyə Naziri Çin'e səfər eləyəcək və orada müzakirə eləyəcəyi məsələlərdən biri İranın xam neftindən imtina məsələsidir. Və bunu necə, hansı vasitə ilə ödəyəcəklər? Bunu ödənməsi üsulları da Orta Asiyanın neftinin hesabına ola bilər. Alternativ təkliflər də sürəcəklər. Bu təkliflər hesabına ödəniləcək və 20% Çinin ehtiyacının ödənilməsi mənə elə gəlir ki, elə də problem olmayacaq. Bir Yaponiyadır. Yaponiyanın da müttəfiq olduğundan onunla da məsələni həll edəcəklər. Qalır Rusiya. Rusiyanın təkcə bir İranın neftinin alınmaması Rusiyanın özünə sərf eləyəcək. Deyəcəklər ki, ay Moskva, siz İran neftini Çinə satın. 20%-in Rusiya satacaq və Rusiya üçün yeni bazar açılacaq. İqtisadi marağı baxımından da həm Rusiya sərf eləyir, həm də siyasi marağı baxımından Rusiya sərf eləyir ki, Amerika sənin dediyini elədim, sən də mənim dediyimə yardım elə. Sədəddin bəy, mənzərəni çox əhatəli təsvir etdiniz və çox maraqlı bir nüansa toxundunuz ki, bu sanksiyalar məsələsində sual konkret qoyulur. Kiminləsən? Amerika Birləşmiş Ştatlarının yanındasan, yoxsa İranın yanı. Və bəzi ölkələr bu situasiyayı izah edir. Bəs Azərbaycan necə? Azərbaycan bir tərəfdən İran Mərkəzi Bankında Azərbaycanda filialı var və Wikileaks yazışmalarına inansaq, bəzi bizim nazir oliqaxların hansısa İran özəl banklarının da əlaqələri var. Amma bir digər tərəfdən biz Amerika Birləşmiş Ştatlarının iqtisadi zəminində çox ciddi əməkdaşlıq edir və neft və qazın satışından əldə etdiyimiz gəlirin böyük bir hissəsini qərb banklarında yerləşdirmişik. Demək, biz bu sanksiyalara qoşulmasaq, böyük təhlükələrlə üzləşə bilərik. Bu halda sizcə Azərbaycan necə hərəkət etməlidir və ümumiyyətlə hansı yola üstünlük verəcək? Bu Azərbaycan İran və sanksiya məsələlərinə keçməzdən əvvəl İran bu yaxınlarda dollardan imtina məsələsini ortalığa qoyubdu. Üstəgələk İranda siz bayaqlarda qeyd elədiyiniz kimi inflyasiya günü-gündən artır. Məsələn, ötən ilin yayında inflyasiya bir gecənin içərisində insanlar ayıldı gördü ki, dolların qiyməti 10 dəfə bahalaşdı. Və ötən həftədə yenə bahalaşma müşahidə olunub və bu bahalaşma get-gedə artır. Və İranın Maliyyə Naziri bəyan elədi ki, Avropa Birliyi İrana qarşı iqtisadi savaş elan eləyib. Yəni, bunu ilk dəfə olaraq rəsmi şəkildə elan edirlər və bu artıq göstərir ki, bayaq dediyi sualın davamı kimi demək istəyir, Mərkəzi Banka sanksiyalar filan təsirləri nə ola bilər? Bu artıq İran tərəfindən ilk dəfə olaraq rəsmi şəkildə etiraf olunur ki, sanksiyalar bizə çox baha başa gəlir və bu savaşdır. Bu vəziyyətin ağır olduğunun anonsudur. Anonsudur, bəli. Azərbaycan məsələsinə gələndə isə Azərbaycanla İran arasında iqtisadi əlaqələr və qazanc elə ciddidir və elə böyükdür. Digər tərəfdən ötən illərlə müqayisədə bu azalan xətt üzrə davam eləməkdədir. Yəni, mən 2010-cu ildə olan iqtisad-ticarət əlaqəsindən 2009-da olan iqtisad-ticarət əlaqəsi arasında az qalı 2 dəfə fərq var. Gəlib, burada nə baş verə bilər? Burada baş verə bilər uğurlu halları. Yəni, qaçaqmalçılıq tipində iqtisadi hadisələr baş verə bilər. Yəni, hansısa pullu paralı mafiyoz ya oliqarx dediyiz o insanlar İrandan qaçaqmal qeyri-rəsmi şəkil. Amma tutaq ki, məsələn, Mərkəzi Bankın filialı var Bakıda. Müəyyən alqı-satqı əməliyyatları həyata keçir. Yəni, Azərbaycan hökuməti onda belə çıxır ki, həmin alqı-satqı əməliyyatlarını imtina edəcək. Əslində, İran Mərkəzi Bankı əvvəllər Bakının mərkəzində yerləşirdi. 2 il bundan qabaq onu atdılar heç görünməz yerə. Yəni, bu onu göstərir ki, Azərbaycan hakimiyyəti Mərkəzi Bankı gözdən uzaq deyilir ki, bu daha çox İranın heç şübhəsiz Mərkəzi Bankından dollar müamiləsi, mübadiləsi eləyən bankları, istər Azərbaycan olsun, istərsə də başqa bir dövlətlər olsun, bunu görəcəklər. Amma nə məsələ var? Xatirizdədirsə, İraqa sanksiya tətbiq olunanda, İraqın neftinə yalnız humanitar məqsəd üçün icazə verildi ki, satış eləsin. O da çox cüzi bir... Amma nə baş verdi? İraqın neftinin qaçaq yolu ilə satılması baş verdi. Bəli, xatirizdədirsə, məsələn, o bölgədə olan kürdlər həmən o dövrdə qaçaqmal yolu ilə milyoner oldular, milyonçu oldular çoxlar. Amma bu İraqı xilas etmədi. Amma İraqı xilas eləmədi. Çox böyük məbləğlər deyil. Və nəticədə də məmləkəti dağıldı, getdi, hələ də düzəlmir. Nə vaxt düzələcək, onu da Allah bilir. Nə baş verir?
Azərbaycanda hakimiyyətdə olan, ya hakimiyyətdən kənarda olan hansısa qüvvələr Azərbaycan vasitəsilə belə o törəmə təşkilatlarla, saxta təşkilatlarla, İranla alver eləsə belə, bu elə çox da eləməz. Və Azərbaycanda elə qapalı ölkə deyil ki, bunu gizli saxlanılsın. Və kimin nə vaxt necə su içdiyin belə, həm ölkədə hamı bilir, vətəndaşlar bilir, həm də ki, elə hakimiyyətdəki bilənlər onda də var. Sizin sözlərinizdən belə qənaət çıxır ki, əgər kimsə də istəsə bu qaçaqmalçılıq yoluna varlansın, bu Amerika Birləşmiş Ştatları yəqin bölgənin çox ciddi nəzarət altında salır. Azərbaycan hökuməti də pis nəzarət etmir sərhəddə. Yəni rəsmi səviyyədə ki, dediniz ki, məsələn, əməkdaşlıq azaldı Mərkəzi Bankın özündən, bu demək ki, Azərbaycan hökuməti artıq seçimini edib. Seçim edib. O deməkdir ki, qeyri-rəsmi səviyyədə kimsə varsa, onları da imkanları çox məhdudlaşdıracaq. Axı, Azərbaycanın yolu orta şərqə doğru deyil. Bəllidir yolumuz. Azərbaycan, biz Avropa dövləti rəsmən statusumuz var. Və biz 92-ci ildə, Əlfəz Elçi bəy prezident olanda biz qərbə inteqrasiyanı seçmişik. Və bu yoldan bir zamanlar Heydər Əliyev Moskva pərəst adlandırsalar da, Heydər Əliyev də o yoldan dönmədi, İlham Əliyev də o yoldan dönmədi və bu yol davam eləməkdədir. Və bu yol davam elədikcə də Azərbaycanın burada nə məsələsi ola bilər? İran Azərbaycanda çeşidli təxribatçı işlər görə bilər deyə Azərbaycan bəzi məsələlərdə İrana güzəşdə gedə bilər ya da gözün yuma bilər. Məsələn, hansı məsələlər? Məsələn, bundan da heç şübhəsiz Amerika Birləşmiş Ştatlarında qərbində xəbər ola bilər. Məsələn, nədir? Tutaq ki, hansısa ticarət xətti işləyə bilər burdan, ya Türkmənistandan nöyt alıb oru ötürə bilərlər, ya Qazaxıstandan taxıl alıb oru keçməsinə imkan yarada bilərlər. O da ciddi olmaz və bunu bu da yenə də bu da nəzarətdən kənarda olmayacaq. Həm Azərbaycan hakimiyyəti bunu gözəl biləcək. Həm də İrana sanksiya tətbiq eləyib onu nəzarəti gücləndirən dövlətlər bunu yaxşı biləcək. Bu baxımdan yəni Azərbaycanın əslində mövqeyində müəyyən bir çətinlik var. Çətinlik nədən ibarətdir? Baxın, məsələn, o günləri Əhməd Nicad Yerevana səfər elədi. Bəli. Yerevana səfəri çərçivəsində iki ölkə arasında 7-yə yaxın sənəd imzalandı və bu sənəd imzalandan sonra erməni politoloqları və Ermənistanın prezidenti açıq-aşkar bəyan elədi ki, biz İranla çox güclü müttəfiqik və İranın iqtisadiyyatı, İran istəyir ki, İran ölkəmizin iqtisadiyyatına böyük yatırımlar qoysun və s. və eləxir və eləxir. Yaxşı, sual olunur, Ermənistana göz yumacağı halda Amerika Birləşmiş Ştatları Azərbaycanı mı sıxışdıracaq? İndi başqa sual çıxır. Ermənistana göz yumacaqlarmı? Deməli, 3-4 il bundan qabaq Amerika Birləşmiş Ştatlarının Ermənistandakı o vaxtki səfiri bəyan elədi ki, sanksiyaları tətbiq edən BMT-dir və Ermənistan da BMT-nin üzvü olduğundan o sanksiyalara əməl eləməlidir. Heç şübhəsiz, əgər sanksiyaların ciddiləşməsi məsələsi, yəni daha ciddi şəkildə həyata keçməsi məsələsi gündəliyə gələrsə, bu sanksiya Ermənistanda, Azərbaycanda əməl eləyəcək sözsüz. BMT-ni bir kənara qoyaq. Amerika Birləşmiş Ştatları konkret sanksiyanı qəbul etdi. İndi Avropa Birliyinin qoşulması məsələsi də var. Ermənistan özü də Azərbaycan kimi Avropa dövləti adlandırılıb və onun da Amerika Birləşmiş Ştatları ciddi iqtisadi əlaqələr var, lobby oradan pul göndər. Məncə belə bir seçim qarşısında qalsa, düzdür, İranla çox ciddi anlaşmalar haqqında siz də qeyd etdiniz, 7 anlaşma imzalandı. Məncə Ermənistanın da vəziyyəti ağırlaşacaq. Çünki bizim indi gəlirlərimiz onsuz da var, neft və qaz sahəsində böyük gəlir. Amma İran Ermənistanın iqtisadının bir hissəsi İrandan asılılığı böyükdür. Demək Ermənistan əgər bu sanksiyalara qoşulsa və məncə də qoşulmaq məcburiyyətində çox ciddi iqtisadi tənəzzüllə üzləşə bilər. Ermənilər nə deyir? Ermənilər deyir ki, İranla iqtisadi əlaqələri ümumiyyətlə son görüşdə Mahmud Əhməd Nicadla Sarkisyanın görüşündə qəbul olunub ki, niyyət edilib ki, bu iqtisadi ticarət əlaqələrin 1 milyard dollar səviyyəsinə qədər gətirib çatdıra bilsinlər. Heç yəni güman eləmirəm ki, İranla Ermənistan əlaqəsi arasında elə böyük projelər filanlar həyata keçiriləcək. Mən bazar alveri olunacaq. Ta ki, bu yaxınlarda Sərhədyanı, İranla Ermənistan Sərhədyanı bölgəsində müştərək bazarın açılması ideyası var filan. Bu da adi gündəlik bazarlıq alverindən o yana gedib çıxa bilmək. Nə var?
Məsələn, neçə il bundan öncə, bir təxminən bir 5-10 il bundan qabaq, İran mallarının Ermənistandan sıxışdırılması məsələsi ortalığa çıxdı. Onda ermənilər yazırdılar, elə bir sıra mütəxəssislər də yazırdılar ki, bu bazar, Ermənistan bazarına gələn malları Türkiyə malları sıxışdırır. Niyə? Türkiyə malları İran mallarından daha keyfiyyətlidir və ucuzdur. Amma İran malları daha çox qaçaq yolla gətirilir. Və problemlər də çox, qaçaq yolla gələn malların da keyfiyyəti məsələsində problemlər var. Amma Türkiyə malları isə birbaşa, tutaq ki, birbaşa Ermənistanla Türkiyə arasında iqtisad ticarət əlaqəsi olmasa belə, Gürcüstan üzərindən gələ bilir, ya Rusiya üzərindən, hər halda başqa bir dövlətlər üzərindən, üçüncü dövlətin vasitəsi ilə Ermənistan bazarına girsə belə yenə də İran mallarından keyfiyyətli və ucuzdur. Bu baxımdan perspektivdə Azərbaycanın sanksiyaya qoşulması istisna edilmir. Bunun üçün yenə də nə lazımdır? Bunun üçün ilk növbədə Azərbaycanın təhlükəsizliyi məsələsi önəmlidir. Azərbaycan Respublikasının təhlükəsizliyi niyə önəmlidir? Çünki Ermənistanı təhlükəsizlik məsələsi baxımından təhdidlər gözləmir. Bizi gözləyir. Bizi isə gözləyir. Sanksiyalara qoşulsaq İrandan təxribatlar ola bilər. Ölkəmizdə İran meyilli qüvvələr var. Onlar hərəkətə, gələ bilərlər. Çeşitli, hətta İran adından Azərbaycanı sevməyən başqa bir dövlətlər ölkəmizdə çeşitli təxribatı, hadisələr törədə bilərlər və yaxır və s. Bu baxımdan Azərbaycan üçün təhlükələr var. Ona görə də Azərbaycan iqtisadi baxımdan İranla əlaqələrlə elə asıllığı olmasa da, amma təhlükəsizliyi məsələsi baxımından, milli təhlükəsizliyi məsələsi baxımından Azərbaycan mütləq Azərbaycanın təhlükəsizliyi məsələsinə təminat verilməlidir və onun qorunmasına yardımlar olunmalıdır. Sözünüzə qüvvət, heç hələ bu Barack Obama'nın bu həmin qanun layihəsini imzalamamışdan öncə də onun münasibətlər Azərbaycanla İran arasında gərginləşib. Azərbaycan rəsmilərindən biri İrana səfər etdi və görüşü səfər nəticəsi qalıb. Hər gün Azərbaycan əleyhinə təbliğat gücləndi. Və siz həqiqətən doğru söyləyirsiniz ki, bu sanksiyalara bizim qoşulmamız o deməkdir ki, İranla bağlı təhlükəsizlik məsələlərini həll etməliyik. Baxın, orada bir məsələ dediniz. Buyurun, buyurun. O Əli Əsərovun İrana səfəri güyə ki, səhər televiziyası istat deməyəcək, bunlar da istat eləməyəcək. Amma nə baş verdi? Əli Əsənov Bakıya gələndən 5-6 gün sonra İran teleradio şirkətində Azərbaycan nümayəndiliyi ölkədən sınır dışı edildi. Ki, yəni, kənki məsələ kimi uzaqlaşdırıldı. Amma bütün hallarda uzaqlaşdırıldı. İran da adekvat olaraq nə dedi? Biz də Azərbaycan Respublikasının İranda olan nümayəndəliklərin ləğv edəcək. Azərbaycanın İranda hansı nümayəndəliyi var? Yeganə Azərtacı var. Və o Azərtac da nə iş görür, heç bilinmir də. Yəni, bir dəfə onun xəbərini ya təhlilini oxumadıq. Azərbaycanın İranda iki diplomatik missiyası var, səfirliyi və Təbrizdəki başkonsulluğu. İranın isə Azərbaycanda səfirliyi, konsulluğu, Ayətullah Xamneyinin Azərbaycan üzrə rəsmi nümayəndəsi Höccətül İslam Ocaq Nicad, İranın Azərbaycandakı mədəniyyət mərkəzi, İranın Azərbaycandakı çeşidli qeyri-hökumət təşkilatları, ticarət birliyi, nə bilim, nə. Üstə gələk ticarət informasiya agentlikləri, Azərbaycanın Trend agentliyi ilə Meir Fars agentlikləri arasında əməkdaşlıq arası müqavilə imzalandı. Azərtac ilə İrna arasında, Meir Fars agentliyi arasında bu əlaqələr var. Amma bizimkilərin orada heç nəyə yoxdur. Məsələn, deyirsiniz, mənim də yadıma düşür. Trendin belə bir anlaşması varsa, məsələn, Trendin müxbiri yoxdur məncə İran. Yoxdur. Yəni, Fars Meir Xəbər Agentliyinin az qala bəlkə də Trenddə varıdır nümayəndəsi. Azərbaycan üzrə fəaliyyət göstərir, onlar Trend hansısa xəbərləri Meirə, Farsa verir. Amma Trendin orada Azərbaycanın heç bir informasiya agentliyinin rəsmi, qeyri-rəsmi informasiya vasitəsinin İranda bir nümayəndəliyi belə yoxdur. Amma İranın isə ölkəmizdə çoxdur. Onda kim uduzur bu oyunda? Bu oyunda daha çox İran uduzdu və ardınca nə edilər? Ardınca 2-3 gün bundan qabaq elan elədilər ki, Təbrizdə Türkmənçay müqaviləsinin ləğvi ilə bağlı konferans keçirdilər. Keçirdin. Türkmənçay müqaviləsi onsuz da Türkmənçay müqaviləsinin hüquqi varisi kimi nə İran İslam Respublikasıdır, nə də Rusiyadır. Dünyanın iki imperiyanın ikisi də köküpdür. Niyə? Türkmənçay müqaviləsi imzalanmışdı Qacarlar dövründə. Qacarlar dövründən sonra
hakimiyyətə pəhləvlər gətirildi. Ondan sonra kimlər gəldi, kimlər getdi və o dövlətin varisliyi məsələsi yoxdur. Bu tarixi məsələdir. Rusiyada da Çar Rusiyası köçdü getdi, ondan sonra SSR yığırıldı, SSR dağıldı. Hələ indi Rusiya da bilmir nə olacaq, hara gedib çıxacaq. Və belə bir şəraitdə Türkmənçay müqaviləsi müzakirə eləmək çox gülünc və cəfəng bir ideyadır. Onu heç Ruslar da ciddi qəbul etmir ki, İran mütləq. Yəni Türkmənçay müqaviləsi müzakirə eləməklə bunlar nə ortalığa çıxartmaq? Xəzərdə İranı Xəzərdə İranın payının yarı-bayarı artırmaq. Yəni, onlar iddia edir ki, Xəzərin yarısı bizimdir. Yaxud Azərbaycana qıcıq verirlər. Nə deyirlər? Onlar deyirlər ki, Azərbaycan Respublikasının ərazisi İran torpaqlarıdır. Amma elə olmayıb. İranın ərazisi Azərbaycan torpaqlarıdır. Bunu sübut eləyən tarixi faktlar var, kitablar var. Çünki yəni, İran, dərinə getsələr, özlərinə problem. Burada Ermənistan məsələsi də çıxacaq. Çünki o müqaviləyə görə Ermənistan ərazisi onda gələ iddia eləyələr ki, Ermənistan da bizimdir. Təkcə Ermənistan mı? Gürcüstan, Orta Asiya, Əfqanistan, Pakistanın bir hissəsi, böyük 2 milyon kvadrat yəni, kilometrlik bir ərazini... Məntiqsiz bir müzakirədir və özləri də başa düşürlər, mövzu tapa bilmədilər. Azərbaycan əleyhinə nəsə gündə bir şey tapmaq üçün. Ya başqa bir şey deyim. Məkarim Şirazi. 2-3 gün bundan öncə Azərbaycanı, yəni Bəhreyndə falan da gedən hadisələrlə yanaşı, Azərbaycanda da güya İslamçı qüvvələr sıxışdırır, İslam sıxışdırılır, məscidlər dağılır falan, cəfəng bir bəyanat veribdir. Axı Məkarim Şirazi öz ölkəsində baş verənlərə niyə bir diqqət eləmir? Öz ölkəsindəki ayətullalar belə deyir ki, biz İslam Respublikası qura bilmədik. İslamı hakimiyyətə işlətdik, islahatdan danışdıq, islahat eləmədik. Gidin bir ölkənizə baxın da, öz gözlərində kiri görmür, özgə gözündə çöp axtarır. Elə ona görə də bu saat dünya birliyində belə baxsa, ətrafında bir dənə dostu qalmıyor. Bir yeganə müttəfiqi var, Suriya rejimi, o da dağılmaq üzrədir. Bu, biz danışdıq və argumentlərinizi də siz ortaya qoydunuz sanksiyalarla bağlı. Ciddi sanksiyalardır. Yəni, qonşular da artıq əməkdaşlıqdan imtina edəcək faktiki. O vaxt da siz fikirlərinizi dediniz. Belə olan halda ki, İran iqtisadiyyatı çökə bilər, ümumiyyət siyasi sistem dağıla bilər İranda. Tehran nəhayət ki, bu təhlükəni görüb nüvə çalışmalarından geri addım ata bilərmi sizsə? Baxın, əslində İran xarici siyasətində mənfi tarazlıqla idarə olunubdur. Yəni, problemi yaradıblar, şişirdiblər, ondan sonra onun həlli istiqamətində güya güzəşlərə gedirlərmiş kimi davranıblar. Ötən ilin sonlarında İranın xarici işlər naziri Salih bəyan elədi ki, biz nüvə məsələləri ilə bağlı Avropa ilə danışmağa hazırıq. Güzəşdin işartısı ola bilir. İşartısıdır, bəli, bu işartıdır. Onun ardınca elan edədilər ki, bu ilin yanvarın əvvəllərində Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin müfəttişləri İranın nüvə obyektlərinin yoxlamasına, təftiş eləməsinə icazə verəcəklər. 2-3 gün bundan qabaqsa Salih bir məsələndə bəyan elədi ki, bilirsiniz, insan haqları məsələsi İrana qarşı təzyiqlərdən biridir. Bəli, bəli. Salih bəyan elədi ki, biz insan haqları ilə bağlı qapıları açırıq. İnsan haqları, bilirsiniz, neçə ildir, 10 ilə yaxındır BMT-nə, Avropa Birliyi İnsan Haqları Komissiyası İranda insan haqlarının məsələsi ilə bağlı yoxlama apara bilmir. Bura daxil zindanların yoxlanması, ayrı-ayrı hüquq pozuntuları, məhkəmə sistemi və əlaxır və s. bütün bunların hamısının yoxlanması. Çünki İrana dəfələrlə təklif olunubdur Beynəlxalq İnsan Hüquqları İnstitutları yaxud qurumlar tərəfindən təklif olunubdur ki, ölüm hökmləri ilə bağlı, daşqalaqlarla bağlı, darağacı edamlarla bağlı məsələləri azından dondursunlar. Amma yeni ilin İlk günündə dünya bir-birini təbrik eləyəndə İranda 2 nəfər idam elədilər. Yeni ilin ilk günündə. Yəni, bu söhbət bundan gedir ki, yəni, məsələni qarışdırmayaq. Söhbət nə gedir? Bir, İran yaxın zamanlarda Avropa Birliyi ilə insan haqları məsələsinə dair, atom nüvə proqramı məsələsinə dair danışıqlara gedəcək. Baxın, Əhməd Nijat ilə Medvedev arasında 2 gün öncə olan məsələdə Rusiyanın təklif elədiyi addım-addım variantı
ilə söhbət olunubdur. Rusiya bilirsiniz də təklif edir ki, atom nüvə proqramını addım-addım dayandırmaq variantını qəbul edir. Bu məsələni Əhməd Nicat ilə Medvedev söhbət edib. Yəni yaxın zamanlarda, yaxın günlərdə bu məsələnin də müzakirəyə yenidən çıxacağı istisna edilmir. Burada nə var? Xatirinizdədirsə, Vaşinqtonda keçirilən sammitdə Amerika sammitdən sonra Amerika Birləşmiş Ştatları elan elədi ki, bəli, Amerika Birləşmiş Ştatları elan elədi ki, martdan sonraya saxlayırıq məsələni. Martda isə İranda seçkilərdir. Seçkidə kim utsa o qüvvələrlə danışıq aparılacaq. İndi bu dəqiqə İran hakimiyyəti içərisində məsələlər də heç də şimal sakit axından davam eləmir. Qarışıqlıq. Buranın içərisində də bir qarışıqlıqlar var. Mübarizə gedir. İnqilab keşikçiləri qvardiyasından tutmuş, bəsicinə qədər, bəsicindən tutmuş, dini liderlərinə qədər və ətrafına qədər bütün qüvvələr arasında mübarizə gedir. Kim qərblə danışığa gedə biləcək? Yəni, kim güclüsə, o bursların sıradan çıxardacaq və danışığa gedəcək. Danışığa gedən tərəf həm də hakimiyyətdə qalması üçün, yaxud da ki, İranda perspektivdə ehtimal olunan islahatı aparmaq üçün nə alacaq? Kartblanş alacaq. Çox maraqlı məqamlara toxunuz. Yəni, sözlərinizdən belə çıxır ki, əslində, geri addım, hakimiyyət daxili mübarizə getsə də, vəziyyət ağırlaşır, iqtisadi isə, geri addım atmaq üçün müəyyən bir zəmin yoxdur. Amma burada bir məsələ də önə çıxır. Əgər həmin zəmini axtarırlarsa, güzəş zəmini, İran hakimiyyətindəki qüvvələr, nədən onda Hörmüz boğazında Amerikaya meydan oxumağa çalışırlar? Çünki Amerikanın həmin bölgədə, həmin körfəzdə varlığı bugün dünənin söhbəti deyil. İkinci dünya müharibəsindən sonra Amerika orada yerləşir. Bəli. Və ərəb ölkələri də o körfəzdəki Amerikanın hər bir varlığına çox məmnundurlar. Çünki İranın o qışqırdıcı siyasətindən ehtiyat edirlər. Belə olan halda onda İran niyə meydan sulamağa çalışır həmin boğazda? Baxın, bir ara o 2008-ci ildəki həftəlik böhranda, böhran zamanı dünya İrana təklif elədi ki, neft hasilatını artırsın. OPEC-də məsələ müzakirə olundu. İran dedi ki, yox, artırmayacağım. Bir müddət sonra İran dünyanı neft silahı ilə hədələdi. Neft silahı ilə hədələyəndə dünya dedi ki, sən neft silahı ilə hədələyirsən bizi, biz sən nefti almırıq. İran onda geri çəkildi. Dedi, yox, mən neft silahı ilə hədələmirəm. Elə nə danışıqlar olsa da, hansı istiqamətdə danışıqlarımız geçsə də, biz neftin hasilatını azaltmayacaq. Ney nədir? Neft silahından istifadədən geri durdu. Buna qarşı kim istifadə elədi indi neft silahını? Qərb. İrana qarşı neft silahını indi qərb kullanır, yararlar ondan. Ardı nə gəlir? İran indi Hörmüz silahından istifadə edir. Niyə? Çünki Hörmüz boğazından 195 km enidir Hörmüz boğazının. Amma istifadə edir, biraz yüksək səslənir. Nəsə göstərmək istəyir. Söhbət burasında gedir. 195 km-lik enidir. Buradan dünyada, dünya neft məhsulları və neft məhsulları və neftinin 40% keçir. Və bu Hörmüzün hamısı İranın deyil. Ərəb ölkə, körfəz. Körfəz. Və bir neçə il qabaq əlavə neft ambarları üçün Birləşmiş Ərəb Əmirliyinin orada ambar, yəni körfə perspektivdə Hörmüz bağlanarsa oradan istifadə olunacağı barəsində əlavə işlər görülməyə başladı. Hardasa 2 il olar təxminən bundan qabaq. Yəni, dünya buna, əgər İran bu məsələyə hazırlaşırsa, Hörmüz silahı, dünya çoxdan hazır. Bunlar da hesablayırlar hər şey. Nəyəcək? Fikir verdiniz ki... Amma bağlaya bilərmi? Ora gəlirəm. Fikir verdinizsə, dekabrın 24-də başlamış hərbi manevrdən zamanı İran HQ-62 Hörmüzü bağlayacaq. Hərbi manevr qutarandan sonra dedi, yox, biz bunu xəbərdarlıq kimi eləyirdik. Dünənləri yenidən bəyan eləyirlər ki, fevralda biz Hörmüzdə yenidən hərbi təlimlərə başlayacaq. Təkcə Hörmüzdə yox, eyni zamanda Kəngər körfəzində də başlayacaqlar. Nə məsələdir? 7 ildir ki, davamlı surətdə İran orada böyük peyğəmbər adı altında hərbi manevrlər keçirdi. Sadəcə olaraq, bu illəri, həm də qarşıdan
İran inqilabının 33 illiyi gəlib, o inqilabın ərəfəsində eləmək eləyirlər bu manevrləri. Amma nə olur? Elan elədilər ki, biz güclü raket buraxmışıq, nəm yaxın mənzilli, orta mənzilli raketlər bu. Amma Rusiya dedi ki, İran elə gücü yoxdur. O texnologiyanı İrana kim verə bilərdi? Ancaq Rusiya. Rusiya, o da dedi, Rusiya dedi ki, yoxdur onun elə gücü. Və başqa bir tərəfdən, hörümüzdə İran sadəcə olaraq o bəyax dediyimiz mənfi tarazlıq məsələsini bir az da dərinləşdirmək istəyir. Əslində qalsa, İran üçün, İran indiki hakimiyyəti üçün kimləsə savaş daha sərfəlidir. Nəinki danışıqlara getmək. Savaşa gedəndə daxili qüvvələrinin mobilləşməsi məsələsi gedə bilər, sonra dünyada tərəf yaranmasına səbəb ola bilər, yəni İrana qarşı savaş. Yəni demək istəyirsiniz ki, təxribata gedə bilər. Təxribata və söhbətində, yəni İrana qarşı savaş İraqa yaxud da ki, Əfqanistana, ya Liviyaya, ya falan ölkələrə qarşı hərbi əməliyyat yəni, deyil. Yəni daxili mobilizasiyanı gücləndirə bilər İranda. İranda daxili mobilizasiyanı gücləndirə bilər. İqtisadiyyat. Bunlar üçün indiki vəziyyətdən çıxmağa o sərfəlidir. Baxın, İraqla savaş, 80-ci ildə İraqla savaş ölkəni mobilləşdirdi və hakimiyyət neyə nədir? Ölkə daxilindəki onun kimi düşünməyən bütün qüvvələri məhv elədi və yas ölkədən qaçdı, yasında məhv elədi. Yəni, eyni situasiyanı da təkrarlaya bilər. Təkrarlaya bilər, amma səmərə və nəticə o cür olmayacaq. Yəni, bütün beynəlxalq aləm dağıllanıb. Bütün hallarda İran hakimiyyətinin fitvası verilibdir. Amma bu fitva nə vaxt gerçəkləşəcək? O biraz zaman apar. Buna təsir edən hallardan biri, məsələn, Avrozonada baş verən iqtisadi böhran buna təsir nəzərə almaq lazımdır ki, əgər Avrozonada elə bir iqtisadi böhran baş verirsə, gör onda İran iqtisadiyyatı nə günə düşəcək, hansı vəziyyətə düşə bilər. Yəni, bunu Avropalılar özlərinə müsait bildiyi, özlərinə rəva gördüklərin İrana dünəndən görəcəklər. Və çünki bu Avropa uzun müddət bu şəkildə qala bilməz. Avropanın dolanışığı Orta Şərqdəndir. Bəli. Və bu Orta Şərqdə hadisələrin daha təsəlli olmasını istəyir. Fikir yadınızdadsa, Liviyadakı hadisələr cəmsi 8-9 ay çəkdi. Və Liviyadakı hadisələrdən sonra Liviyanın liderinin nə qədər pulu müsadirə olundu NATO-ya və sonra dövlətdə orada iştirak edən dövlətlərin əməliyyatda keçdiklər əməliyyata görə xərcləndi. Qəddafinin 284 milyard dolları bir gecənin yəni, Liviya belə deyək də, sədətimə, İranın İraq müharibəsində tutduğu hesablar bu dəfə tutmaya da bilər. Çünki qarşı tərəf də ağılsız deyə və onun da öz hesabları var. Sonuncu məsələyə gəlmək istəyirəm, sədətim bə, bu İrandan gələn xəbərlərə görə interneti məhdudlaşdırmaq istəyirlər. Yəni, bəlkə İran rejimi düşünür ki, necə ki, Ərəb ölkələrində sosial şəbəkələrin önəmli rolu oldu və bu inqilabların gerçəkləşməsində əhəmiyyətli rol oynadı. Düşünürlər ki, bəlkə sosial şəbəkələr İran rejimində sonunu gətirə bilər. Yəni, bu interneti məhdudlaşdırma nədir mümkündür indiki qlobal şəraitdə? Yəni, İran, təkcə İran eləmir bu addımı. Belarus da yaxınlardır o oxşar rejimlərdir. Ümumiyyətlə, diktatura rejimlərinin, avtoritar rejimlərin qorxduğu məsələlərdən biri alternativ informasiya mənbələrinin olmasıdır. Alternativ fikirdir. Alternativ düşüncə, söz, mətbuat, fikir azadlığı, sərbəst toplaşma azadlığıdır. Diktatura rejimləri, avtoritar rejimləri bundan qorxurlar. Ehtiyatlanmıralar, qorxurlar. Çünki alternativ fikir onların hakimiyyətlərinin sonuna yaxınlaşdırılması deməkdir. İran hakimiyyətdə yarandığı gündən, yəni bu mövcud hakimiyyət yarandığı gündən alternativ fikirə, söz mətbuat azadlığına, fikir azadlığına qarşı olubdur. Yəni bir ölkədə ki, insanların geyimindən tutmuş yeməyinə qədər məişət məsələlərinə və ilaxır və s. məsələlərinə qarışan bir rejim onların informasiya almalar məsələlərində də dünəndən qarışar. Və bu rejim çox eybəcərdir. Bu davranışı ilə eybəcərdir. Baxın, birincisi, ölkədəki televiziya kanalları var. O televiziya kanallarında alternativ fikir yoxdur. Ölkənin
Səhər televiziya kanalı var, neçə dildə yayılır. Bu Səhər televiziya kanalının gördüyü iş, o ərəb dilində yayılan Əl-Ərəbiyyədir, farsça yayılan, ingiliscə yayılan Press TV-dir. Sonra kürtcə yayılır, serbcə yayılır, ingiliscə, Azərbaycan türkçəsində və s. və ilaxı, çoxlu bir neçə dillərdə yayılır. Bu televiziyanın heç birində öz ölkəsi ilə bağlı alternativ fikir yoxdur. Bütün siyasi, ideoloji düşüncələr ancaq başqaları üçün. İxracatdır da elə bir. Budur. Əlavə olaraq, İran hər abi 10-15 il bundan qabaq internet saytlarında süzgəclərin qoyulması məsələsində böyük məbləğdə pul xərclədi. Çin mütəxəssislərinə verildi həmin o pullar. Çünki Çində də oxşar süzgəclər tətbiq olunmuşdu. Ardınca, İranda çanaq antennalarından istifadə neçə illərdir yasaqlanıbdır. Ardınca, İranda Barbie gəlincikləri var, uşaq oyuncaqları, onlar yasaqlanıb. Nəlim, ayrı-ayrı, nələr, hətta bir dəfə dedilər ki, bu paltarların üstündə İtalyan paltarı, Dolce şirkəti Dolce Vita var. Həmən o şirkətin mallarının üstündə iştirak kodlar var da. İranda məsələ müzakirə olundu ki, bu iştirak kodlar casuslar üçündür və onlar ləğv olunsun. Yaxud 2009-cu ilin prezident seçkisində SMS, ismarıc göndərmə məsələləri məhdudlaşdırıldı və problemlər yaradıldı. Yəni, yasaq qoya-qoya gəlib çıxdılar internetə. Amma bu internetin intranat adlandırılması ilə İran insanının informasiya almasında müəyyən müddət məhdudiyyət yarana biləcək. İran insanı... Dünya dəyişib, İran, yəni, 20 ilin dünyası bəli, deyil. Bir də İran cəmiyyəti insanları o qədər də əfəl deyirlər. O, yəni, neçə illərdir çanaq antenaların yığışdırırlar, amma hələ də qutarmıyor. Hələ də cəmaat istifadə edir. Və cəmaatın ən çox istifadə elədiyi informasiya vasitəsi... Allah şükür, bizim televiziya kanalında izləyirlər İranda. Çanaq antenalardır. Və tutaq ki, Günas TV-nin dalga uzunluğunu dəyişdirdilər başqa yerə, keçdi məkinən, elə bildilər ki, güya ölkədə izlənilməyəcək, amma izlənildi. Hə. Yəni, bu vasitələr, yəni çağdaş şey dünya yaramaz. Elə bir formada qurulub ki, insanları xəbərdən təcrid eləmək mümkün deyil. Özü bu yolu başqaları da keçib. Bu yollar başqa. Biz özümüz SSR dövründə yaşamışıq və SSR dövründə bundan da pis məhdudiyyətlər, amma bundan belə düşüncə, ədalət, azadlıq sevgisi, azad fikir. İçimizdən çıxmadı. Ya Şimali Koreyada liderə ağlayan cəmiyyətin 2 gün sonra, gülürdülər. Sədəddin bəy, çox maraqlı söhbətə sizə minnətdarım biləm, çox maraqlı detallara da toxunduq. Əziz seyircilər, yəqin proqramdan da anladınız ki, bir daha İrandakılar daha yaxşı əslində anlayırlar. Bu rejim, İrandakı rejim çox böyük agoniya içindədir. Tehran qərbə meydan sulamağa çalışır, körfəz ölkələrinə barmaq silkələyir, qonşu ölkələri hədələyir. Bir sözlə, aləmi bir-birinə qatmağa çalışır. Əslində, yaxın tariximizdə belə dövlətlərlə biz rastlaşmışdıq və bu rejimlə necə çöşdüyünün də şahid olmuşdur. Ona görə İranı idarə edənlər, İranın baş bilənlər dönüb bir aynaya baxsalar yaxşı olar. Sağ olun, əziz seyircilər, gələn görüşlərə qədər.